gizirimiz 3 gün piyada yol gedərək, dağa dırmaşaraq, Şuşaya düşmənin gözləmədiyi ərazidən hücuma keçdiklərini deyir. Ayın 6-sı hücuma keçdik Şuşaya. Müəyyən bir tapşırıqları yerinə yetirəndən sonra 7-si gecə başladılar ermənilər tərəfindən minamyotdan və tankdan atmağa. Və bir də o yadımdadır ki, qulağımda möhkəm səs əmələ gəldi. Və nəfəs ala bilmirdim, boğulurdum. Və hər yer, bilmirəm niyə, qırmızını gördüm. Yəni biz istəyirdik ki, Azərbaycan ordusu erməniləri tapdalasın. Tapdalasın və bütün dünya görsün ki, Azərbaycan ordusunun gücü nədir. Və bunu biz göstərdik, bunu biz sübut elədik.